Yol olsa nədir? Mənim hökumətimin, dövlətimin əlində nədir bu? Mənim dövlətimin sərvəti yoxdur. Mənim dövlətim dağları çapıb, məsələn, yol düzəldi bu dəqiqə. Vətəndaşın yaşamağı üçün. Buradan buraya nə qədər... Cəlilabad rayonu Kürdlər kənd sakinləri kanalımıza müraciət edərək kəndin baxımsız olmasından şikayət ediblər. Onlar bildirib ki, ətraf kəndlərdə qaz və asfaltlanma problemi olmasa da Kürdlər kəndində nə qaz, nə də asfalt var. Qışda kənddə çölə çıxmaq mümkün deyil. Şikayətçilərin problemini işıqlandıran zaman kanalımızın əməkdaşları icra nümayəndəsi tərəfindən təzyiqə məruz qalıb. İcra nümayəndəsi Şakir Nuriyev ora toplaşan vətəndaşlara etiraz edib və çəkilişə mane olmağa çalışıb. Daha ətraflı video reportajda izləyək. Mən bu kənddə yaşayıram. Kəndin 164 təsərrüfatı var. Bizim kəndin demək olar ki 50% köçüb. 70 çıxıb gedib. Elə 50% deyə. 50 odur keçib. Rayondan gəlib burada şəhidlər yaşayış olmadığına görə köçüb gedib. Qalmış o burada qocalar. Bəli. Məsələn hər elə bir ki evdə 5-6 evdən qocalar qalıb. Deməli cavan adam burada yoxdur. Qalıb yaşlı adam. Həm yolumuz. Yolumuz yoxdur. Qazımız yoxdur. İşığımız yoxdur. Tibbi olan məntəqəmiz adı var, özü yoxdur. Gedib çəksəz ora gül kimi məntəqəmiz var. Nə orada şey, nə həkim var, nə var. Ümumiyyətlə elə ki xəstə oldu burada. Bax bu gördüyünüz yolda bax burada. Deməli çıxmaq heç cürə mümkündür. Bəs qışdan nəyisiz? Eləncidir, elə. Elə də qalır. Kənd həyətlərində olan şeytan qaları, nə bilim, nə belə-belə ağacları yandırıb istifadə edirlər. Bizim ən bəlamız belə, ən bəlamız burada yoldur. Yol, qaz. 9 kilometr, bax buradan, buradan 9 kilometr yol var Cəlilabadla bizim aramızda. Bizdən yuxarı kətlərin hamısı çəkilib, yollar var, belə var. Kəndin ümumiyyətlə demək olar ki, qabağa düşən adamların da biri yoxdur ki, bir, nəsə müəyyən təşkilatlardan, haradasa desin ki, bizə bir əncam eləsin. Dərd dedim, bizim problemimiz çoxdur, olduqca. Yəni acınacaqlı vəziyyətdir. Bizim problemimiz əsas qazdır. Yoldur, işıq. Biz də istəyirik ki, rahat yaşayaq. Hansı dövrdür? İndi bizim qazımız gedib bütün Avropa ölkələrinə çıxıb. Dünyanın o başına çıxıb. Biz indi burada nədir? Yanacaq körlüğü çəkir. Bax, bu girdəkən döydə biz o ağacları, meyvə ağacları doğramışam, oduncaq kimi yandırır. Yaxşı, mənim yolum yoxdur. Buradan yol yoxdur. Məsələn, mən uşağımı gətirən məktəbə aparam. 1 kilometr yolu piyada gəlib palçıqla. Yol olsa nədir? Mənim hökumətimin, dövlətimin əlində nədir bu? Mənim dövlətimin sərvəti yoxdur. Mənim dövlətim dağları çapıb, məsələn, yol düzəldi bu dəqiqə. Vətəndaşın yaşamağı üçün. Buradan buraya nə qədər yoldur ki, buradan asfaltdan buraya 1 kilometr yoldur. Yəni onu asfalt eləməyə. Su yoxdur. Və bizim dövlətimiz hara baxır? Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, əziz. Siz bura açılışa gəlmişsiniz bu Zəfər bayramı. Bəli, bəli, Zəfər bayramı. Gəlməmişsiniz milləti camaatın üstünə qaldırmağa. Kimdən də azar gördünüz camaatın içərisində? Heç kəsin üstünə qaldırmağa. Gedin işinizlə məşğul olun. Burada iki nəfər xahiş elədi ki, bizim vəziyyətimiz ağırdır. Yox, siz bura üstünə qaldırmağa. Siz mənlə danışdınız. Mən də, mən də. Mən sən gələmişəm bu kişiyə gəlib. Nə işdir? Nə işdir? Mən sən gələmişəm gəlib. Haqqı danışın, icazə olmaz. Haqqı danışmayan Allah nə eləsin? İcazə olmaz. Niyə olmur? Mənlə. Açılışa gəlib. Açılışına bak. Canlı yayın gedir. Açılış qurtardı. Allah canlı yayın gedir. Siz açılış qurtarım. Vətəndaşlara hörmət əlaməti olaraq dəftərinə oturmusan bu boyda maşında. Amma görsən, bax ciplə gəlib gedir, mən köhnə maşından çıxa bilmirəm. Özümüzdə də elə bir xof gəlir. Var burada bu çap. Yox, o heç özüm gəlib bir dəfə deyib ki, şəhid anasıdır. Bundan bir maraqlanım. Görüm bu nətər yaşayır, harada yaşayır. O dayca hökumətin verdiyi özü üçün mənimsi, heç onu mənə də çatdırmıyor. Başa düşdünüz? Bir dəqiqə icazə verin, bir dəqiqə icazə verin. Mən heç nə istəyirəm. Mən bura çəkilişə gəlmişdim, şəhidlərin çəkilişinə. Və vətəndaşlar xahiş elədi mənə. Ağsaqqal xahiş elədi mənə, ağsaqqallar. Gidin onlar, gəlmişiz. Biz o minib cipi, biz piyada. Araç üçümüz onu dalıcan qasmalıq, başlayalım. İcra nümayəndəsi gəlir. Onunla icra nümayəndəsi olar. İcra nümayəndəsinin bu da binası var. Onunla nümayəndə olmaz bizə. Başçının qəbuluna getmişik. Adımızı pozdurub oradan. Bu. Bu özüyle kimdir bu? 153 şoför olub bu. Atamiyyəsinədir. Nuriyev Şakir.
Gazali şoför. Bunun taraftarlar var. Bak görsen biri de o. Bu adam bak görsen bak biri de o. Bizden hiç kim maraklanmıyor.